Qarabağ UEFA Konferans Ligasının 3-cü təsnifat mərhələsində cavab oyununa çıxıb. Ağdam təmsilçisi Tofiq Bəhramov adına Respublika stadionunda Kiprin AL komandası ilə qarşılaşıb. Estoniyalı FIFA referisi Kristofel Toverin idarə etdiyi görüş meydan sahiblərinin 1-0 hesablı qələbəsi ilə başa çatıb. Qarşılaşmanı 10 mindən çox azərkeş izləyib. Maçdan öncə diqqət çəkən məqamlardan biri komandaların isinmə hərəkətləri zamanı mərkəzi arenada Mehter marşının səsləndirilməsi olub. Təbii ki, bu Kiprdəki İlk görüşdə Azərbaycan təmsilçisinə qarşı hörmətsizliyə cavab idi. Bundan başqa fanatlar Qarabağ futbolçularının adları elan olunan zaman hər nömrəyə uyğun işğaldan azad olunmuş rayonların adlarını qışqırıblar.